Ötən gün vəfat edən Azərbaycan Respublikasının xalq artisti Ramiz Əzizbəyli son mənzilə yola salındı. Qeyd edək ki, Ramiz Əzizbəyli 20 iyul 1948-ci ildə Bakı şəhərində anadan olub. 1987-ci ildə debüt studiyasında çəkilən Pirverdinin Xoruzu qısa metrajlı bədii filmi ilə o rejissorluq fəaliyyətinə başlayıb. 1991-ci ildə isə Bəxt Üzüyü tam metrajlı bədii filmini çəkib. Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə 18 dekabr 2000-ci ildə Azərbaycan Respublikasının əməkdar artisti, 1 avqust 2008-ci ildə isə Azərbaycanın xalq artisti fəxri adına layiq görülüb. Və Ramizi biz dost kimi itirdik. Amma bütün xalq onu sevimli bir sənətkar kimi, görkəmli bir şəxsiyyət kimi, aktyor, rejissor, qəzəlxan, müğənni. Ramiz elə bir iz qoydu getdi ki, bundan sonra tarix boyu yaşayacaq. Böyük ümidlər bəsləyirdi ki, o yenə də bu bir neçə xəstəliklər ki, necə adlamışdı, bunu da adlayacaq. Amma çox əfsuslar olsun ki, ümidlərimiz puç oldu. Son nəfəsində də arz edir ki, sağlıydım, duraydım. Bir kəlmə danışa biləydim. Bunlar hamısı arzıb da oğlumun, nəvəmin, nə bilim, qohumun əlin sıxa biləydim. Bunlar hamısı arzıdır. Amma bunlar da Allah Ramiz Əzizbəylidən aldı hamısını. Mən onunla bir yerdə idim. 20-si xəstəxanada idim. 10 gün, 9 gün oradaydım. 28-i vəziyyəti pisləşdi. Oradan reanimasiya qaldırdılar. Axırıncı dəfə 28-i səhər görmüş. Ramiz Əzizbəyli Qaradağ rayonu Burqqapısı qəbristanlığında son mənzilə yola salındı. Allah rəhmət eləsin.